Qaraxanlı YouTube TV YouTube kanalı təqdim edir. Xəbərlər rubrikası efirdədir. Layihə rəhbəri və müəllif, jurnalist, şair Yunis Qaraxanlı. Salam, dəyərli izləyicilər. Bugün sizə 55 ildir ki, sənişinlərin daşınmasında ən səmərəli və lazımlı nəqliyyat vasitəsinə çevrilmiş Bakı metrosu haqqında söhbət açacaq. 20-ci əsrin 30-cu illərinin əvvəlində Bakı təkcə Qafqazda deyil, bütün keçmiş SSR-nin əhalisi çox olan sənaye, mədəni və elmi mərkəzlərindən birinə çevrilmişdir. Buna görə də Moskva və Leningrad şəhərlərində metropoliten tikintisindən sonra 1932-ci ildə Bakıda metropolitenin tikintisi qərara alındı. Lakin bir qədər sonra başlanan 2-ci Dünya müharibəsi həmin niyyətin həyata keçirilməsinə mani oldu. Yalnız 1947-ci ildə layihə axtarış işlərinin başlanması barədə qərar qəbul edilir. 1949-cu ildə metropoliten tikinti bazasının yaradılması başlanır. 1954-cü ildə isə 1-ci xəttin texniki layihəsi təsdiq olunur və 12,1 kilometrlik xəttin inşası başlanır. Baş yolun xətləri dəniz sahilindən 500-700 metr aralığı keçən buxtaya paralel surətdə uzanıb gedirdi. 1954-cü ildə tikinti işləri müvəqqəti dayandırılır və yalnız 1960-cı ildə bərpa olunur. 1966-cı ildə tərkibində hərəkət qatarları, yol və tunel qurğuları, sanitariya texnikası və elektromexanika, işarə vermə və rabitə, material texniki təminat xidmətləri ilə 6 xidməti olan Bakı Metropoliten İdarəsi yaradılır. 1967-ci il noyabrın 6-sında Bakı şəhərində Metropolitenin 5 stansiyası, Bakı Soveti, 26 Bakı Komissarı, 28 Aprel, Gənclik və Nəriman-Nərimanov stansiyaları və 9,2 kilometrlik yeraltı xətləri olan birinci növbə istismara verilir. 25 noyabr 1967-ci ildə Metropolitenin daimi istismarı və qatarların müntəzəm hərəkəti başladı. Birinci sahədən sonra 2,3 kilometrlik ikinci sahə işə başladı. Sonra isə 6,4 kilometrlik üçüncü sahə istismara verildi. 9,1 kilometrlik ikinci növbə isə 1985-ci ildə başa çatdırıldı. 1993-cü ildə Cəfər Cabbarlı, 2002-ci ildə Həzəslanov, 2011-ci ildə Dərnəgül, 2015-ci ildə isə avtovazal stansiyaları istifadəyə verilib. Jeton sistemi ləğv edilərək 2009-cu ildə metro kartları, 2015-ci ildə isə Bakı kart tətbiq edilir. Gələcəkdə Bakı metrosu xətlərinin sayının 5-ə, şəbəkənin uzunluğunun 40 km-dən 119 km-ə, stansiyaların sayının 26-dan 76-ya çatdırılması planlaşdırılır. Redaksiyamızın rəhbərliyi və kollektivi adından Metropolitenin rəhbər və kollektivini yubiley münasibəti ilə səmimiyyətlə təbrik edirik və işlərində uğurlar arzulayırıq. Dəyərli izləyicilər, xəbərlər rubrikasında gələn görüşlərədək. Sağ olun.